Hər kəs üçün ən gözəl sevgəkar söz yaşadıqlarıdır. Bir kitab, musiqi ya da bir film sizi öz hislərinizi nə qədər xatırlada bilər. Bəzən sonsuz məhəbbət təsadüfi bir tanışlıqdan başlayır. İllərlə axtardığın birini tapdığını anlayarsan. Elə ilk baxışdan onun əvəz olunmaz, hər kəsdən fərqli olduğunu hiss edərsən. Həmin an içindən bir işıq sel axar. Simasındakı hər ifadəni əzbərləməyə çalışarsan. İkinci görüş üçün səbəbi sənə həyat verər. Əllərini tutduğun onsuz nə qədər yarımçıq olduğunu başa düşərsən. Kəlmələr ələsi bir yerə dağılışar. Hələ heç kimin demədiyi, heç kimin eşitmədiyi bir söz. İkinizdən savayı heç kimin anlaya bilməyəcəyi bir söz. Sonra hissərimizə düyün düşər. Boşalmayan, açılmayan, çözülməyən bir düyün. Hekayənin bitməsini istəmədiyin anda əqrəblərin ayaq səslərini işlərsən. Anlayarsan ki, arxaya baxsan, nağıl bitəcək.